Azərbaycan şəxsiyyətinə salam. Bakıda növbəti dost mərkəzi açıldı və bununla da bizə xidmət göstərən dost mərkəzlərinin sayı 4-ə çatdı. İlk baxışdan 4 sizə balaca rəqəm görsənə bilər. Amma ümumilikdə məhz bu 4 mərkəzin 2 milyona yaxın Azərbaycan vətəndaşına xidmət göstərməsi heç də balaca rəqəm deyil. Və etiraf eləmək lazımdır ki, məhz bu sistem bizi islahatlara, innovasiya, korrupsiyayla mübarizəyə doğru aparır və çox kömək eləyir. Bu istiqamətdə danışmaq niyyətimiz var və yaddan çıxarmaq lazımdır ki, və məhz həmin dost mərkəzi post-müharibə dövründə də bizim əsil dostumuza çevrilib. Problemlərimiz həll olunur. Bu istiqamətdə danışmaq üçün Əmək və Əhali Sosial Müdafiə Nazirinin müavini Anar Əliyev Real intervyudadır və Anar müəllimlə bu istiqamətdə danışacağıq. Anar müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Salam, xoş gəldim. Anar müəllim, 4 saylı Bakıda dost mərkəzi açıldı və həqiqətən rəqəmlərə baxanda 500 min nəfərə yaxın məhz tək hələ bu 4 saylı mərkəz xidmət göstərməlidir. Ümumilikdə götürək, həmin o dördüncü açılan o dost mərkəzinin işi ümumilikdə biz vətəndaşlara nə dərəcədə köməkli göstərəcək? İlk növbədə təşəkkür edirəm dəvətə görə. Olduqca aktual bir mövzudur. Bilirsiniz ki, 2018-ci ildən başlayaraq cənab prezidentin sosial sahədə çox ciddi, dərin islahatları biz şahid oluruq. Və biz bu görülən tədbirləri və bu islahatları təhlil edəndə görürük ki, bu islahatlar sosial sahənin bütün istiqamətlərini əhatə eləyir, kompleks xarakter daşıyır. Və burada biz bunu sadalasaq, biz görərik ki, həm sosial ödənişlərin adekvatlığının təmin olunması ilə bağlı tədbirlər, sosial proqramların genişləndirilməsi ilə bağlı proqramlardan söhbət gedir, sosial sahədə elektronlaşma ilə bağlı tədbirlər, əsas kateqoriya olan dövlət qayğısının daha da gücləndirilməsi, sosial infrastrukturun genişləndirilməsi, sosial sahədə vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması, korrupsiya ilə bağlı mübarizə və atılan addımlar. Və biz yenə də qeyd edeyim ki, yəni bu tədbirlər kompleks xarakter daşıyır və burada həyata keçirilən islahatların mərkəzində duran konsepsiya da dost konsepsiyasıdır və bilirsiniz ki, bu dost konsepsiyası hörmətli birinci vitsə prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə cənab prezidentin 2018-ci ildə imzaladığı müvafiq fərman və sərəncamlar əsasında həyata keçirilir və son 2-3 ilə biz nəzər salsaq, biz görərik ki, qısa müddət ərzində biz Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri olaraq bu dost konsepsiyasının icrası ilə bağlı olduqca geniş tədbirlər həyata keçirmişik. Sözsüz ki, bu tədbirlər cənab prezidentin diqqəti, Mehriban xanımın bilavasitə nəzarəti altında həyata keçirilir və biz Bakı şəhəri üzrə artıq 4 mərkəzin fəaliyyətini təmin etmişik. Yəni, dünənləri bilirsiniz ki, cənab prezident 4 saylı Bakı Dost Mərkəzinin açılışını təmin etdi. Bundan əlavə 3 mərkəzimiz açılmışdır. Bu mərkəzlərdə deməli Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin fəaliyyət istiqamətləri üzrə 132 xidmət təqdim olunur. Bunları biz qruplaşdırsaq, pensiyalar, sosial ödənişlər, sosial müavinətlərin təyinatı, əlilliklə bağlı xidmətlər, məşğulluqla bağlı xidmətlər, yəni nazirliyin fəaliyyət istiqaməti üzrə bütün xidmətləri biz vahid pəncərədən tam şəffaf şəkildə vətəndaş məmnunluğu prinsipləri əsasında həyata keçirilməsini təmin edirik. Bunu da sözsüz ki, deməli, məqsədi də bilavasitə vətəndaşlar durur, vətəndaşlara münasibətdə bu xidmətlərin əl çatanlığını təmin etmək durur, bu xidmətlərin göstərilməsində innovasiyaların tətbiqi məsələləri durursa və qeyd etdiyiniz kimi bu məsələlər tam şəffaf şəkildə təqdim olunur. Yəni, orada elə bir mühit, elə bir aura formalaşdırılıb ki, yəni, orada hər hansı bir negativ hala yol vermək belə, yəni vətəndaş istəsə də belə və yaxud məmur istəsə də belə bu yəni mümkün görünmür və bu tədbirlər sözsüz ki, davam etdiriləcək və qeyd etdiyiniz kimi biz artıq Bakının 3 mərkəzlə 8 rayonuna xidmət eləyirdik. Dünən açılmış mərkəz daha 2 rayona xidmət eləyəcək, yəni Bakının Binəqədi və Nərmanov rayonuna xidmət göstərəcək və beləliklə Bakı üzrə biz 10 rayona xidmət göstərmiş olacaq. İnşallah üzümüzə gələn müddətdə Bakının daha 2 rayonunu da əhatə eləyib, Bakı üzrə belə deyək də dost
konsepsiyasının icrasını başa çatdıracağıq və bundan sonra biz Bakının bütün əhalisinə, yəni qeydiyyatda olmasından asılı olmayaraq, yəni hansı rayonda qeydiyyatdadır, yəni bu məhdudiyyəti də biz aradan qaldıracağıq. Yəni bu şəkildə vətəndaşlara bizim xidmətlərimiz təmin olunacaq. Əlbəttə ki, biz tək Bakı üzrə yekunlaşmırıq. Yəni bizim fəaliyyətimiz bütün ölkəni əhatə eləyəcək. Yəni DOST konsepsiyası bütün ölkəni əhatə eləyəcək. Hazırda biz Abşeron rayonunda, Sumqayıt şəhərində, Gəncə şəhərində, Sabirabad rayonunda, Bərdə, Quba rayonlarında da DOST mərkəzlərinin açılışı üzərində işləyirik. Yəqin ki, bu il və gələn il bu mərkəzlərin açılışının biz də deməli şahidi olacağıq. Əlbəttə ki, DOST mərkəzlərində tətbiq olunan yanaşma qeyd etdiyim kimi ilk növbədə vətəndaşların məmnunluğunun təmin olunmasıdır, vətəndaşların sosial xidmətlərə olan əlçatanlığının təmin olunmasıdır, bu xidmətlərin çevik bir nöqtədən təqdim olunmasıdır və burada hər hansı bir negatif halların aradan qaldırılmasına xidmət edir. Mən ümumi siyahıya baxıram, çox maraqlı bir başlıqlar görürəm burada. Çağrı mərkəzi bəlli məsələdir, bu istiqamətdə 142 nömrəsi ilə işləyir və İncəsənət Məktəbi və Virtual Dost Mərkəzi layihəsi. Ələ xüsusda bu ikisi mənim diqqətimi daha çox cəlb elədi ki, İncəsənət Məktəbi və Virtual Dost Mərkəzi ələ xüsusda deyəndə hansı layihə nəzərdə tutulur? Ümumiyyətlə, 4 saylı bizim dost mərkəzimizdə 230 əməkdaşımız fəaliyyət göstərəcək. Bunun təxminən 110 nəfəri bizim çağrı mərkəzində fəaliyyət göstərəcək. Biz orada çağrı mərkəzinin fəaliyyəti üçün olduqca geniş imkanlar yaratmışıq və bu çərçivədə biz gün ərzində 5000-ə yaxın vətəndaşlardan zəyinlərin qəbuluna imkan yəni yaradırıq, texniki imkanlar yaradırıq və bilirsiniz ki, 2020-ci ildə bu pandemiya ilə əlaqədar olaraq vətəndaş qəbulları deməli o ciddi şəkildə məhdudlaşdırılmışdır və məsafədən xidmətin göstərilməsi, yəni çağrı mərkəzi vasitəsilə, elektron sistemlər üzərindən yəni, bu olduqca aktuallaşmışdır və mən bir rəqəmi səsləndirim. 2020-ci ildə bizim çağrı mərkəzinə təxminən 700 minə yaxın müraciət daxil olmuşdur. Artıq biz 4 saylı mərkəzdə 110 nəfəri çağrı mərkəzinin fəaliyyətini deməli təşkil edirik və bu da bizə əhəmiyyətli dərəcədə bu zənglərin cavablandırılmasında artımlara nail olmağa imkan verəcək və biz gün ərzində 5000-ə yaxın vətəndaşın zənglərini cavablandırmaq imkanımız olacaqdır. Digər bir layihəmiz orada siz deməli inklüziv incəsənət deməli məktəbindən söhbət gedir. Bilirsiniz ki, 50 olan şəxslərin sosial inteqrasiyası, peşə əmək biliklərinin, vərdişlərinin artırılması bu sayda həyata keçirilən siyasətin prioritet istiqamətlərini təşkil edir və 50 olan şəxslər də xüsusi həssas sosial qrup olduğu üçün həm cənab prezidentin, həm birinci vitse prezidentin daim diqqət mərkəzindədir onların məsələsi və 4 saylı dost mərkəzində də deməli onlar üçün xüsusi belə bir məktəbin deməli yaradılması artıq təmin olundu. Yəni biz orada bu bütün imkanları yaratdıq. Burada deməli rəsmlə məşğul olmaq üçün taxta üzərində oymaçılıqdır, toxuculuqdur. Yəni bu istiqamətlər üzrə 50 olan şəxslərə qısa müddətli kurslar təşkil olunacaq. Eyni zamanda orada sərgi zalımız da fəaliyyət göstərəcək. Yəni bu kateqoriyada olan şəxslərin orada hazırladığı əl işlərinin orada nümayişi və növbəti dövrlərdə bəlkə də indi satışla da bağlı bəli tədbirlər həyata keçiriləcək və qeyd edeyim ki, bu məktəbin yaradılması bilavasitə hörmətli birinci vitse prezident Mehriban xanım Əliyevanın təşəbbüsü əsasında həyata keçirilən layihədə nəzərdə tutulmuşdur. Bu layihə deməli qadınların və müharibə iştirakçılarının cəmiyyətə inteqrasiyasından bağlıdır və bu layihəni biz tək yox, Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı ilə və əhali fondu ilə, yəni bir yerdə həyata keçirdirik və bizim dost mərkəzində, yəni 4 saylı Bakı dost mərkəzində açdığımız bu məkan bu layihənin bir tərkib hissəsidir və bu davamlı xarakter daşıyacaq və biz il ərzində orada bu kateqoriyadan olan 150-200-ə yaxın, deməli 50 olan şəxsimizi bu kurslara cəlb eləyib, yəni onlar üçün belə deyək də peşə əmək istiqamətli inteqrasiyanın, yəni sosial adaptasiyanın təmin olunması imkanımız olacaqdır. Qeyd etdiyiniz üçüncü layihə bu virtual dost layihəsidir.
Bununla bağlı bilirsiniz ki, yenə də ben bu COVID-19'la bağlı məhdudiyyətlərə qayıtmaq istəyirəm. Yəni bu məhdudiyyətlər nəticəsində, yəni vətəndaşların dövlət orqanları arasında, yəni əlaqələrin birbaşa əlaqələrin, yəni məsafədən təşkil olunmasına bir zərurət yaranmışdı. Eyni zamanda bilirsiniz ki, bu dost konsepsiyası hazırlananda biz bunu növbəti bir hədəf kimi və özümüz üçün müəyyən eləmişdik ki, artıq biz belə deyək də dost mərkəzlərində olan o imkanları, yəni dost məkanını, dost mərkəzini biz virtual məkanda yaratmaq istəyirik. Yəni vətəndaş hansı ki dost mərkəzinə bilavasitə gəlir, yəni fiziki olaraq ora gəlir və orada xidmətlər alır. Biz eyni şeyi elektron məkanda bunu yaratmaq istəyirik. Bizim hazırda elektron xidmətlərimiz var, amma bu dost virtual dostun fərqi ondan ibarət olacaq ki, vətəndaş deməli internet üzərindən dost mərkəzinə əlaqə saxlayacaq və onunla operator bilavasitə, yəni əlaqəyə keçəcək və o belə deyək də evində oturaraq, evində və yaxud digər bir məkanda oturaraq öz istədiyi xidmətləri o operator və internet üzərindən əldə eləyə biləcək. Yəni bu artıq o deməkdir ki, yəni o həmin mərkəzə gəlməyə də ehtiyac olmayacaq. Yəni belə bir layihədir. Biz də bu layihə üzərində işləyirik və yaxın vaxtlarda bu layihənin də belə deyək də istifadəyə verilməsi nəzərdə tutulur və bu bizə çox ciddi imkanlar yaradacaq. Yəni biz bu dost belə deyək konsepsiyasını hər bir rayona, hər bir şəxsin evinə, mənzilinə qədər çatdırmış olacaq. Və burada başqa bir məsələ də var. Bu konsepsiyanın uğurlu olması üçün, yəni biz bu dostu yaratdıqca və elektron imkanlarımızı da genişləndirdikcə bu məsələləri biz həll eləyə bilirik. Mən qeyd edeyim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin hazırda 17 alt sistemi deməli fəaliyyət göstərir. Bu alt sistemlər Nazirliyin fəaliyyət istiqamətləri üzrə, bütün fəaliyyət istiqamətləri üzrə hər bir fəaliyyət göstərir və hər bir alt sistemdə mən deyərdim ki, milyonlarla vətəndaşımızın məlumatları orada mövcuddur və hər bir istiqamət üzrə onlara göstərilmiş xidmətlər də həmin alt sistemlərdə mövcuddur və bütün bu belə deyək də bu yaradılmış bu texniki imkanlar bizə bu belə deyək virtual dost layihəsini də həyata keçirmək üçün belə deyək geniş imkanlar yaradır. 25-ci ilə qədər 16 regional dost mərkəzi və 46 rayon qəbul filialının istifadəyə verilməsi nəzərdə tutulur. 4-cü dost mərkəzi istifadəyə veriləndə əlavə olaraq 3 yenilik. Və məndə belə təəssüf yaranır ki, artıq hər dəfə növbəti dost mərkəzi yarananda növbəti yeniliklər planlaşdırılır. Elədir. Yəni dost konsepsiyasının özündə innovasiyaların tətbiqi, elektronlaşmanın tətbiqi, yəni hədəf kimi bir ana hədəf kimi nəzərdə tutulub və nazirlik olaraq biz çalışırıq ki, vətəndaşlara xidmətin səviyyəsini yüksəldirməsi üçün, onların belə deyək də bu xidmətlərə əl çatanlığını təmin etmək üçün, bu xidmətləri onlara asanlaşdırmaq üçün biz daim olaraq təkmilləşdiririk bu prosesi və dost konsepsiyası da bu məsələlərdə, yəni mərkəzi deməli mərkəzi rola malikdir və bütün bizim ideyalarımız həmin konsepsiya üzərində birləşir. Bilirsiniz ki, dost konsepsiyası ön ofis şəklində, yəni fəaliyyət göstərir. Yəni biz bu ön ofisi həm fiziki olaraq ön ofis kimi düşünürük, eyni zamanda virtual aləmdə də bu ön ofis kimi biz bu danışdığımız virtual dost. Yəni vətəndaşlar bütün müraciətləri ilə bağlı dost mərkəzlərinə müraciət eləyə biləcəklər. Yəni sosial xidmətlər, sosial sahədə əldə etmək istədiklər xidmətlərlə bağlı, yəni dost mərkəzlərində bütün xidmətləri əldə edə biləcəklər. Və qeyd etdiyiniz kimi bizim ölkə üzrə 16 regional dost mərkəzlərimiz olacaq və 46 da belə deyək də vətəndaşların qəbulu üçün məntəqələr fəaliyyət göstərəcək. Onlar yəni kiçik ölçüdə olacaq, balaca olacaq və beləliklə biz bu belə deyək də bu şəbəkəni yaratmaqla, yəni həm fiziki şəbəkəni yaratmaqla, həm də elektron şəbəkəni yaratmaqla sosial sahədə göstərilən xidmətlərin keyfiyyətini ən yüksək standartlara çatdırmaq qarşımızda hədəf kimi qoymuşuq. Dost mərkəzlərinin innovasiyalara, yüksək texnologiyalara bu dərəcədə yaxın olması məndə belə bir təəssürat yaradır ki, artıq dost mərkəzi 4-cü sənaye inqilabını Azərbaycana gətirən strukturlardan birinə çevrilir. Belə deyək də, təhlillər göstərir ki, bəli, buna doğru gedirik. Yəni
Bilirsiniz, bunlar da təsadüfi deyil. Yəni, istənilən sahədə hər hansı bir islahatın aparılması, istənilən sahədə hər hansı bir irəliləyişin əldə olunması üçün biz beynəlxalq təcrübəyə baxırıq. Və beynəlxalq təcrübədə də biz görürük ki, publik xidmətlər, vətəndaşlara göstərilən xidmətlərin belə deyək də, keyfiyyətinin yüksəldilməsi üçün, orada korrupsiya, şərait yəni halların azaldılması üçün vahid pəncərə prinsipinin tətbiqi, elektronlaşma ilə bağlı məsələlərin tətbiqi, qurumların özlərinin institusional olaraq belə deyək də, təkmilləşdirilməsi, əmək haqqı sisteminin düzəldilməsi, əməkdaşların deməli cavanlaşdırılması, onların peşə üzrə bilik bacarıqlarının artılması kimi məsələlər durur. Və bu da ölkə başçısının şəffaflıqla bağlı, korrupsiya qarşı mübarizə ilə bağlı həyata keçirdiyi siyasətin mərkəzində duran məsələlərdir. Yəni, biz bunu tək dostda görmürük. Məsələn, bizim asan xidmət modelimiz var. Digər qurumların təqdim elədiyi modellər var. Biz bu modeli digər qurumlarda da görürük və yenə deyirəm, bu təsadüfi deyil. Yəni, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, mən deyərdim ki, ölkədə ən geniş xidmət sferasına malik olan bir qurum olduğu üçün biz də bu müəyyən olunmuş, yəni Cənab Prezident tərəfindən müəyyən olunmuş hədəflərə əsas götürərək, yəni vahid pəncərə prinsipi əsasında xidmətlərin göstərilməsi, elektronlaşma ilə bağlı çox geniş platformamız var və bu platforma üzərində biz davamlı olaraq iş aparırıq. Mən bir neçə rəqəmi elektron xidmətlərlə bağlı səsləndirmək istəyirəm. Mən qeyd etdim, artıq bizim 17 alt sistemimiz var. 31 dövlət orqanından biz artıq inteqrasiya olunmuşuq və keçən il ərzində, yəni 2020-ci il ərzində bizim sistemlərə 80 milyona yaxın ayrı-ayrı dövlət orqanlarından yəni müraciətlər olub. E-sosial portalı, hansı ki, Cənab Prezidentin 2018-ci ildə imzaladığı müvafiq fərmana əsasən yaradılmışdır. 41 milyona yaxın, 42 milyona yaxın həbin sistemə yəni, elektron müraciətlər olub. Yəni, bu 2020-ci ilin rəqəmidir və bizim Nazirliyin 103 elektron xidmətindən artıq biz 44-ünü artıq proaktivə çevirmiş. Yəni, bu proaktiv xidmət nədir? Mən bunu da istəyirəm bir qısa olaraq izah edeyim. Yəni, söhbət pensiyaların, sosial müavinətlərin, prezident təqaüdlərinin tam elektron şəkildə təyinatından gedir. Bu tam elektron şəkildə nə deməkdir? Yəni, bizim artıq elektron sistemlərimiz o səviyyə çatıb ki və bizim digər dövlət orqanlarına inteqrasiyamız o səviyyə çatıb ki, biz artıq vətəndaşın müraciəti olmadan onun hansı sosial xidmətlərə və yaxud hansısa sosial ödənişlərə hüququ yaranırsa, biz artıq onu görə bilirik. Misal üçün, uşaq anadan olmasına görə müavinət var. Həmin müavinətlə bağlı biz Ədliyyə Nazirliyindən görürük ki, şəxsin, belə deyək də, yeni doğulmuş uşağa artıq fin verilən kimi, əhalinin reyestrinə salınan kimi bizim sistem artıq o məlumatı götürə bilir və biz artıq o uşağın anadan olmasına görə müavinəti artıq təyin edə bilirik və yaxud pensiyalarla bağlı. Adam pensiya yaşına çatanda bizim sistemlər artıq onu görür ki, adamın pensiya yaşına çatdı və ona uyğun olaraq biz artıq sistem onun həm stajını, həm pensiya kapitalını hesablayır və avtomatik olaraq pensiyasının məbləğini müəyyən edir və vətəndaşın əks əlaqə vasitəsində telefonla bu barədə bir SMS gedir ki, sizi təbrik edir, pensiya yaşını çatmışsınız, pensiyanızın məbləği bu qədərdir və belə deyək də, A və yaxud B bankından gedib öz ödəniş kartınızı, bəli, bank kartınızı götürə bilərsiniz. Bizim artıq proaktiv xidmətlərimizin sayı 44-də çatdı. Bizim çox geniş araçlarla bağlıdır. İnformasiya sistemləri 30-a yaxın araçlarımızı da tam elektronlaşdırmışıq. Yəni, e-sosial portalından vətəndaş müvafiq araçları, yəni daxil olaraq asanlıqla elektron şəkildə əldə eləyə bilir. Yəni, bütün bu həm elektronlaşma, həm bir pəncərə prinsipinin tətbiq olması, həm dövlət orqanlarının institusional olaraq fəaliyyətinin təkmilləşdirilməsi, yəni qarşıya qoyulmuş vəzifələrdir. Yəni, bu vəzifələrin icrası ilə bağlı da, yəni Cənab Prezidentin, birinci vitse-prezident tapşırıqları da Nazirlik tərəfindən ardıcıl olaraq icra edilir və növbəti dövrlərdə də bu məsələlər genişləndiriləcək, inkişaf etdiriləcək. Yəni, nə qədər mümkündürsə, bu proseslər şəffaflaşdırılacaq. Vətəndaş müraciətlərinin, vətəndaşlar müraciətlərinin baxılması, xidmətlərin təkmilləşdirilməsi yəni, təmin ediləcək. Sözün əsr mənası dövlət və vətəndaş bir-birinə dost olur məhz bu mərkəzləri müqabilində. Mən minnətdaram sizə, Anar mənim. Çox sağ olun məlumatlara görə. Çox sağ olun. Uğurlar. Bilirəm, çətindir təsəvvür eləyəndə hətta belə adama çətin gəlir, amma çox sağ olun.
Həqiqətən də, məhz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Dost Mərkəzlərinin bu istiqamətdə işi həddən artıq çətindir və bütün bunların hamısını biz nəzərə alaraq bizə dost əlini uzadan həmin o mərkəzlərə də öz əlimizi, vətəndaş əlimizi uzatmalıyıq. Bunun müqabilində biz innovasiyalara, islahatlara doğru çox uğurla və sürətlə gedə bilərik və plus korrupsiya, rüşvətxorluğa qarşı da çox gözəl mübarizə aparmaq imkanlarımız yaranır ki, dost burada da bizə öz əlini uzadır. Salamat qalın, əsas odur.